Azərbaycan Respublikasında məşə zorakılığının qarşısının alınması, məşə zorakılığının mübarizə haqqında qanun var. Həmin qanun ailə üzvləri arasında, yaxın qohumlar arasında, ümumiyyətlə bir-birinə bağlantısı olan şəxslər arasında məşə zəminində istər iqtisadi, istər psixi, istər fiziki zorakılığı qadağan edir. Fiziki zorakılıq xüsusilə önəm daşıyır. Fiziki zorakılıq deyir işte, burada şəxslər üzərində hər hansı formada xəsarətin yetirilməsi, və yaxud da zorakı hərəkətlərin törədilməsi geniş anlamda başa düşülür. Hər hansı bir şəxs xüsusilə az yaşlılar üzərində, yetim yaşına çatmayanlar üzərində fiziki zorakılıq törədirsə, bu ilk növbədə, birinci növbədə inzibati məsuliyyət yaradır. Və inzibati xətalar məcəlləsinin 157-ci maddəsində göstərilir ki, fiziki istirab verməyə, ağrı verməyə, yəni döymə ilə bağlı müşahidə olunan hərəkətlər törətməyə görə 300 manatdan 500 manata qədər cərimə və yaxud da əməli törədən şəxsin şəxsiyyəti nəzərə alınmaqla, törədilmə şəraiti nəzərə alınmaqla 2 aya qədər inzibati həbs nəzərdə tutulubdur. Amma bu əməlin, yəni döymə, xəsarət yetirmənin yetkin yaşına çatmayan şəxslər üzərində törədilməsi qanunda ağırlaşdırıcı hal kimi nəzərdə tutulmuşdur ki, İnzibati Xətalar Məcəlləsinin 33-cü maddəsində göstərilir ki, bu əməl, bu xəta yetkin yaşına çatmayanlar, uşaqlar üzərində törədilirsə, xüsusilə ağırlaşdırıcı hal kimi nəzərə alınır. Yəni ki, baxmayaraq maddənin sanksiyasında cərimə və inzibati qaydada həbs nəzərdə tutulmuşdur. Əgər törədilən hadisə, xəta yetkin yaşına çatmayanlar üzərindədirsə, bu bir mənalı şəkildə inzibati həbsdə nəticələnəcəkdir. Eyni zamanda törədilən hadisə dərəcəsi müəyyən olunan xəsarət yarada bilər, yəni yüngül, az ağır və yaxud da ağır xəsarət yarada bilərsə, bu zaman artıq cinayət faktı baş verir və Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq olaraq yüngül xəsarətdirsə 128-ci maddəsi, az ağır xəsarətdirsə 126-cı maddəsi, ağır xəsarətdirsə 126.1 və digər maddələrin tərkibini yaradır. Təkcə 128-ci maddədə nəzərdə tutulan yüngül xəsarətə görə 1500 manatdan 2000 manata qədər cərimə, 240 saatdan 360 saata qədər istayışı, 1 ilə qədər azadlıqda məhrum etmə və 1 ilə qədər azadlığın məhdudlaşdırılması cəzası nəzərdə tutulmuşdur. Həmçinin xüsusilə az yaşlılara qarşı son dövrlə rast gəlinən bu valideyn baskısı, valideyn zorakılığı ilə bağlı onu da demək lazımdır ki, bu təkcə inzibati və ya cinayət məsuliyyəti ilə yaxa qurtarmaq üçün yetərli deyil. Burada mülki məsuliyyət də var ki, ailə məcəlləsinin 64-cü maddəsində valideynin hüququndan məhrum edilməsi ilə bağlı halları sadalayır. Burada da valideynin uşaqlar üzərində öz hüquqlarından sui-istifadə etməsi və yaxud da dediyim ki, məşə zorakılığı ilə bağlı qanunun tələblərinin pozulması, istirab verməyə, gərginlik yaşatma, digər formada təsir etmə, zorakı hərəkətlər törətməyə görə valideyn öz uşağı üzərində valideynin hüququndan məhrum edilə bilər və bu zaman bu tələbi istər digər valideyn, istər yaxın qohumlar və yaxud da ərazi üzrə yetkin yaşına çatmayanların hüquqların müdafiəsi üzrə komissiya tərəfindən bu tələb irəli sürülə bilər. Yəni uşaqlar hər zaman dövlətin himayəsindədir, dövlətin qayğısı var. Gərəkdiyi təqdirdə dövlət də lazımi qurumlar vasitəsilə bu tələbi irəli sürə bilərlər.